Bilirik. Bilirik. Bəs o zaman darçınla zəncəfili deməli xatırımızda saxlayaq. Çünki bizim əziz prodüserimiz Xəmid İbai mənə işarə eləyirlər ki, əziz tamaşaçılarımız indi bizim bir süjetimiz var. Gəlin birlikdə süjetə baxaq, sonra ekranların qarşısında olun, söhbətlərimizin davamı da çox maraqlıdır. Uşaqların bəhanələri. Uşaq çığır bağır saldığı, sizin söz və sübutlarınızı dinləmədiyi və mənfi hərəkətlərlə sizin fəryad və təhdidlərinizə cavab verdiyi zaman sakit olması üçün onun üzərinə qışqırdığınız qədər o da uca səslə qışqırır. Belə hallarda ən yaxşısı bu olar ki, onun yanında oturun və bir söz deməyin. Ümumilikdə yanlış rəftarları zamanında uşağın kənarında olmaq yaxşı üsuldur. Uşaqlar özləri də onları öz caynağına alan qəzəbdən qorxurlar və onların kənarında sizin olmağınız onlara sakitlik bəxş edir. Əgər uşağın bəhanələrinə dözə bilmirsinizsə, bir neçə dəqiqəliyə çölə çıxın və uşaq ağlamaq və qışqırmaqdan əl çəkdiyi zaman yenidən evə qayıdın. Əgər siz öz sakitliyinizi qoruyarsanız, o da tezliklə sakitləşəcək. Belə şəraitdə uşağa bir şeyi vəd etmək və yaxud pul verməyin yaxşı nəticələri yoxdur. Buna görə belə şeyləri başınızdan atın. Mümkün olduğu qədər onun mənasız bəhanələrinə etina etməyin ki, özü yorulub sakitləşsin. Uşaq sakit olduğu və onunla söhbət edə biləcəyiniz zaman onu qucağınıza alın və deyin ki, onu nə qədər istəyirsiniz. Bu uşaq üçün təlim xarakteri daşıyır və daha çox sakitliklə yanaşı hərəkətləri barəsində onunla söhbət edin.